Allahümme salli ala Muhammedin ve ali Muhammed. Bismillahirrahmanirrahim. Ve sallallahu ala seyyidina Muhammedin ve alihi tayyibin tahirin. Allahümme salli ala Muhammed ve ali Muhammed. Bir mesele toxunum inşallah. Yine de özümü ve sizleri imanlı ve təqvalı olmağa davet edirəm. Kardeşler benden xahiş etmişler ki Peygamber sallallahu aleyhi ve sellemin şehadetinden sonra Hazreti Cebrail yer üzerinden nisa ve gelip onun hakkında bize bir məlumat verirken ve burada da çok maraqlı meseleler var inşallah ki biz onu toxunaq. Günlerin birində Cebrail aleyhisselam Peygamberin yanına nazil olur ve Peygamber onda Cebrail'den soruşur ki Cebrail aleyhisselam, ben öləndən sonra, vefat edəndən sonra sen yeryüzündən neçə dəfə inəcəksən? Hazreti Cebrail aleyhisselam olur ki 10 dəfə. Hər dəfədə də bir şey yaparazam. Her defa ki geleceğim bir şey yaparacağım yerden. Ve birinci defa gelende yer yüzünden bereketi götüreceğim. Bereket bu devenin eğileşmesine bereket. Bereket cemen. Devenin eğileşmesine sabit yer eğileşip istiqrar tapmasına Ərəblər bereket deyil. Bereket. Bir de bu bereket sözü o çayların yanındaki görmeseler görürsün, şey, dayanıp görmese, su içinde dayanıp terpemir. Onu da ərəblər birka, vaxt bərkə deyilir. Bərəkət nədir? Bərəkət, yəni ki, bərəkətin mənasının alimlər belə deyir ki, mənəvi bir şeydir ki, onu gözdən görmək mümkün deyil. Mənəvi bir dəyərdir ki, insanın onu gözdən görməsi mümkündür. Bəzi alimlər deyir ki, bərəkətin mənası yəni Allahın ordusu, gizli ordusu deməkdir. Bərəkət Allahın bir gizli ordusudur ki, Allah onu istədiyi insanın qəlbinə daxil edir. Yəni bərəkət sözünün mənası, xülasəsi Allahın rəhmətinin bəndələrinə şamil olması deməkdir. Ömürdə bərəkət nədir? Ömürdə bərəkət olur ki, məsələn bir nəfər 50 il yaşayır, amma o 50 ildən istifadə edir. Məsələn Allah rəhmət etsin Seyyid Məhəmməd Hüseyn Şirazıya. 2002-ci ildə ya 2003-cü ildə dünyasını dəyişdi. Bu adamın çox yaşamayıb, 77-78 il yaşadı. Mindən çox kitab yazıb. Ömrünün bərəkət olmağı vaxtıdır. Bir dənə Risaliyə 150-ci şərh yazıb. Risalə var əlimizdə. Tovzehni Məsad, 150 cild. Məsələn, Əllamə Məclisi. 110 cild bir halen var kitabı yazıb. Ömrünün bərəkətli olmağı bax budur. Ruzilə bərəkət nədir? Ruzilə bərəkət odur ki, qazandığın bıl sənə çataq. Aylığa kifayət eləyəm. Əgər qazandığın bir aylıq var, sənin aylığa tək kifayət eləyəsə, bu ruzilə bərəkətdir. Cəbrail əsəlindir ki, birinci dəfə gələcəm, mən yeryüzünə bərəkəti götürəcəm. İnsanlar qazanacaqlar. Ama bankaya borcları kurtarmayacak. Mağazalar borcları kurtarmayacak. Bereket götürürsün. İkinci defa gelende insanların kalbinden biri diğerlerine o məhəbbəti götürürsün. Sevgini götürürsün. İnsanların birbirine sevgisi olmayacak. Uyum ben bir yerdeyim. Qəbrəstanlığa gitmişim. Qəbrəstanlıq yanır. Cəmaat da baxır öyle öyle bir tamakası kim baxır böyle. Dedim ha kardeş qəbrəstanlığı yanır. Qəbrəstanlıq yanır, bir hərəkət eləyir. Niyə müşahidəsi kimi baxırsınız? Qəbrəstanlıq yanır. Əvvəl biri batanda insanlar əl uzadıb qaldırırdı, indi şəkillərini çəkirlər. Atırlar Facebook'a, filan kəsi batdı. Bax. İnsanların biri-birinə olan məhəbbətin ağrıdan girib. Atanın oğula, oğlun atıya, qonşuya, qonşuya, dostun dostuna. İnsanların bir-birinə olan sevgisi artık sıfıra doğru gelir. Peygamber geldi bir nefere, bir nefer geldi peygamberin yanına dedi ya Resul, ben seni severim. Peygamber bu ki İslam dini mehabbet değildir. İslam öyle mehabbettir, sevgidir.
İslam dininin əsası sevgi üzerine qurulur, məhəbbət üzerine qurulur. Bu sevgidən məqsəd hansısa kimin, hansısa bir qadının kişi olan sevgisi getmir. Sevgi, eşq. Eşq məfhumu sevgi məfhumundan, məhəbbət məfhumundan daha dərindir. Cəbrail deyir ki, mən gələcəm insanların qəlbindən məhəbbət aparacaq. Qonşu orada ağzından öləcək, o biri qonşudan, bu digər qonşuda ən dadlı xörəyi bişib qoxusunu ona verəcək. O da yazıq orada qalacaq, borla borla. Məhəbbət olmayacaq. İnsanlar bir-birinə soyuq münasibətdə olacaqlar. İnsanlar bir-birinin acısına yanmayacaq, halına yanmayacaq. Üçüncü gələcəm, qohum-əqrəbə arasında olan o münasibətləri götürəcəm. Cəbrail deyir, gələcəm yerisinə, qaydanda özümdən qohum-əqrəbənin bir-birinə olan ki, sevgi hissləri var, o yaparacaq. Qohum-əqrəbə bir-birinə yaddaşacaq. 20 il bundan qabaq dayın necə idi, bugün necədir? 20 il bundan qabaq bibin oğlu ilə münasibətdə ön necədir, bugün necədir? Soruşun özünüzdən. Gör nə qədər soyuqluq yaranıb indi qohum əqrəb arasında. Elə deyilmi? Bugün insanlar var ki, illərlə qohumlarının qapısına getmirlər. Qohumlarının qapısına açmırlar. Onları zəng eləyib halını soruşmurlar. Yoxdur məhəbbət. Dördüncü de geleceğim kadınlardan heyana aparacağım. Peygamber buyurur. Peygamber'e Cebrail aleyhisselam buyurur. Heyana. Peygamber buyurur ki o insanın ki heyası yoktu, onun dini yoktu. Heyası olmayan insanı 53 günden peygamber buyurur ki heyası olmayan insanı ne etsesin eləyəcək. Cebrail için ben kadınlardan heyana götürəcəm. Evvela yoluna gidiyordum bir kadın gelirdi. Qadın görür ki, kişi gəlir, çəkirdi kənara, biraz yol verirdi. İndi bəzən yolda elə şeylərlə rastlaşırsan ki, adam xəcalət çəkir. Rayının içində bəzən qadına kişilər üstünə durmaşırlar belə. Durmaşırlar, kişilər üstünə durmaşırlar. Həyə yoxdur. Həyə götürülüb zəmiyyətdəki qadınlardan. Peyğəmbər buyurur ki, həyə yaxşı şeydir, qadının olsa daha yaxşı olur. Zaman gələcək Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, qadınlarla kişilər bir yerdə eləşəcəklər. Soruşdular ki, belə Peyğəmbər buyurur ki, bundan da betər olacaq. Qadın qadını ərə, kişi ərə gedəcək. Bəzi qadınlar qadınlara ərə gedəcək, bəzi kişilər kişilərə ərə gedəcək. Cəbrail deyir ki, gələcəm, həyanı aparacaq. Həya. Cəmiyyətdə gəl, həya pərdəsi götürülübsə, bu cəmiyyətin gəlir fatihəsi verilir. Və verilir deyilər. Verilir deyilər. Peyğəmbər bu ki, zaman Cəbrail deyir ki, 5-ci dəfə gələcəm, varlılardan səhabəti götürəcəm. Varlı milyarı edin, milyonsu səxavətdə olmayacaq. Əlindən, möhkpurundan, dəmrindən, dömründən möhkəm yapışacaq. Azın ölən insanı ki, yardım eləməyəcək. Yardım eləsə də minnətlə eləyəcək. Varlıları səxavət olmayacaq. Peyğəmbər bu ki, varlıların cənnətə gedmək daha asandır. Çünki onlar, əgər səxavətdə olsalar, Allah insanları cənnətə aparacaq. Altıncı budur ki, Peyğəmbər mi ki, alimlərdən təvazukarlığı götürəcəm. Təvazukar sadəlik. Bir də hədis var Peyğəmbərdən. Buyurur, təxəlləqü bu əxlaqı Allah. Peyğəmbər buyur, Allahın əxlaqı ilə əxlaqlanın. Niyə Peyğəmbər indiyə qədər əxlaqın ən yüksək zirvəsindədir Peyğəmbər və əhl-i beyt? Çünki onlar Allahın əxlaqı ilə əxlaqlanmışdır. Niyə bəs indiki alimlər, din xadimlərin çoxsunda hər şey var amma əxlaq yoxdur? Çünki Allah əxlaqından məhrum eləyiblər özlərinə görə. Yeganə Həzrəti Məhəmməd sallallahu aleyhi ve səlləmdir ki, Allah Qur'an-ı Kerimdə onu əxlaqına görə tərif edir. Deyirsən, əxlaqın ən yüksək həddindəsən, ən böyük əxlaq sahibisən. Niyə? Çünki Peyğəmbər Allahın əxlaqı ilə əxlaqlanmışdır.
Gəlib nəfər ya Resulallah, din nədir? Peyğəmbər dediyin əxlaqdır. Keçir Peyğəmbərin sol tərəfində, ya Resulallah, salam qədər, salam qədər. Din nədir? Peyğəmbər bu ki, din əxlaqdır. Keçir Peyğəmbərin arxasında, deyir ya Resulallah, din nədir? Peyğəmbər bu ki, din əxlaqdır. Durur Peyğəmbərin qarşısında, ya Resulallah, din nədir? Peyğəmbər deyir, din bilirsən nədir qardaş, deyir ki, bəli. Deyir, sənin bu halva qəzəblənməməyin əxlaqdır. Din bax budur. Baxın, indiki alimlərin əxlaqına baxın. Sıfır, söyüşdür, söyürlər, qeybətdir, elirlər, yalandır, danışırlar. Paxıllıqdır, elirlər çoxları, bir iki nəfərisi maşiyyət ilə. Din elmi hovzələri var, ha, din elmi hovzələri, mən adla danışmaq istəmirəm. Din elmi hovzələrində olan qeybət çayxanalarda, abayxanalarda yoxdur, inanırsınız. Öz kimin qeybətini edirlər? Bu dəstə o alimin qeybətini edir, bu dəstə də bu alimin qeybətini edir. Ona görə də din xadimləri gedir 5 il, 10 il, 15 il oxuyur, gələndən sonra gəlir maliyar işləyir, maliyar. Qapı pəncərə səs işləyir. Niyə? Çünki Allah Taala alimlərin qeybətini eləyən insana Peyğəmbərin yolu ilə getirmək nəsib eləməz. Allah ədalətli Allahdır. Və bugün həmən o adamlar var ki, ümumi dünya İslam vəhdətindən danışırlar. Biz də vəhdətin həmişə tərəfində olmuşuq. Amma durub, o alimin bu alimin qeybətini eləyir. Onun haqqında təhqiqamız ifadələr işlədir. Birinə vilayətçi deyirlər, birinə ziddi vilayətçi deyirlər, ziddoş deyirlər, ziddoş. Ziddi vilayətdir ki, bu. Baxa, durub Vəhabinin vəhdət istəyir, Əhlüsünnənin vəhdət istəyir. Bax. 7-ci Peyğəmbər Cəbrail Peyğəmbərə buyuruyor ki, kasıblardan səbri götürərəm. Səbri. Kasıblar Allahın ən sevdiyi varlıqlardır. Mən Beharlan vardı, o haqda bir hədis fəsil var, oradan bir nə qədər hədislər oxumuşam. Ya hədislərdən biri beynimdə bu qalıb ki, qiyamət gündə Allah deyəcək, hanı mənim dostlarım? Bir dəstə belə boyunlarını uzadır, sallar səhniyə. Deyərlər ki, ilahi, bunlar kimdir ki sən bunlar dostum deyə müraciət edərsən? Allah deyər ki, bunlar dünya evində kasıbçılıqdan səbir edən insanlardır. Kasıb idilər, amma kasıbçılıqdan səbir edirdilər. Quranda bir ayə var, məzmun verir ki, bəzi insanlar var. Onlar kasıb olsalar da cəmaat onu varlı kimi tanıyır. Çünki heç kimə gedib əlaçmıyırlar ona görə. Heç kimə əlaçmıyırlar, cəmaat edilir ki, varlı. Bax belə. Gələrəm deyir, Cəbrail deyir, gələcəm, kasıblardan səbri götürəcəm. 8-ci budur ki, rəhbərlərdən ədaləti götürəcəm. Hiç danışmağa ehtiyac yoxdur bu haqda. Yəni, rəhbərdə ədalət, yəni görürsünüz mənə də deyərsiniz inşallah. Ədalət bizə adı bir dənə şeyə yarayır, insan adı olmaqlığa, ədalət. Məsələn, ədalət mərkəzi. 9-cu budur ki, Cəbrail deyir ki, mən gələcəm, yeryüzündən Qur'anı aparacam, Qur'anı. O deməkdir ki, Qur'an olmayacaq. Yox, Qur'an olacaq, əməl eləyən olmayacaq. Qur'an olacaq. Qur'an var bugün, məsidlərimizdə, evlərimizdə, maşınlarımızda, telefonlarımızda. Amma Qur'anı nə çox Qur'an evində saxlayan, nə az o Qur'anı əməl eləyən. Nə az onu əməl eləyən. Peyğəmbər bu ki, zaman gələcək ki, Qur'anın bir dənə xətti qalacaq, yazı. Qur'anın yazısı qalacaq, əməl eləyən olmayacaq. Məsidlər ağzına qədər dolulacaq. Amma içində, o məsidin içində qəlbində Allah qorxusu olan insanlar barmaq sayını olacaq. Belə. Çox təəssüflər olsun ki, biz bu dövrdə yaşayırıq. Əbu Zər deyir ki, bir gün Peyğəmbər mənə dedi ki, ya Əbu Zər. Əbu Zər deyir ki, Peyğəmbər mənə dedi ki, ya Əbu Zər. Allah Taala buyurur ki, mənim ən sevimli bəndələrim o kəslərdir ki, mənə xatir biri-birinə mehribansılıq edərlər.
Mənim sevdiyim məndə o kəslərdir ki, onlar, onların qəlbləri məsidlərdə olar. Sözə bax, qəlbi məsiddə olar. Səhər sağlar Allaha istiğfar edirlər, tövbə edirlər. Onlar o kəslərdir ki, əgər yeryüzünə mən bir bəla göndərmək istəsəm, onlara görə o bəlanı onlardan uzaq amanda saxlayarım, o cəmiyyətdən amanda saxlayarım. Belə qardaş, Cəbrail gələcəm, Qur'an aparacam. 10-cu dəyərdir qardaşlar, nə olsa yaxşıdır. Gələcəm yeryüzündən imanı aparacam. İmanı. Ona görə yazıq İmam Cəfər Sadıq İslam deyirdi ki, hamı namaz qıla bilər, amma hamı mümin sayıla bilməz. Müminlik adını o qədər cılızlaşdırdılar. Mümin deyəndə adamın əvvəllər dodağı çatırardı, filan kəs mümindir. Amma indi müminlik adı o qədər ucuz olub ki, müminlik adı altında o qədər saxta işlər görürlər ki, insan bəzən özünün inanclı, inanclı olduğunu insanlara itiraf eləmək istəmir. Sə bir şey deyim, sözümü işinəşdirirəm. Ola bizim bu söz səsikəyə səbəb olsun. İranla Türkiyə bizə iki şeydə çox böyük zərbə vurdular. Mən o gün bunu bir məclisə dedim. İranla Türkiyə bizə din sahibi kişiyə böyük zərbə vurdular. İranlılar bizim namazımızı məhv edərlər, Türkiyə də bizim hizabımızı məhv edərlər. Necə yəni? Sərhəd asıllı İrandan Azərbaycana biz bir idik də, sonradan bizi böldülər. İranın yaşı Azərbaycan ərazisidir. Təbriz, Şiraz Azərbaycanın paytaxtı olub. Oxumuşsunuz tarixdə. Keçdilər Azərbaycana, evimizə qonaq dəvət elədi, araqdan içdi, ağzını yaxaladı, namaz qıldı. Kəduzadır, indi də bilədilər də. Keçir bura, Hüseynlə namaz qılır, sonra araqdan içir, sonra ağzın yaxılır, dur, namazın arağa nə dəxli var ki? Allah deyir ki, la təqqəbu salatu vəltun sukkara. İskili olduğu halda namaza yaxınlaşmıyor, amma Allah namazı bizim gözümüzdən salınır. Türklər neylədilər qardaşlar? Türklər də o şov proqramlarında əxlaqdan güngül qadınlara hizabı geyindirdilər. Eşidi, şov proqramlarında onları ön sırada əyləşdirdilər. Flankəslər oxudu, bunları tullanıb düşdülər. Elədir, biz əvvəl namaz qılan görəndə elə bilir ki, peyğəmbəri görürük. Biz əvvəl hizablı görəndə elə bilir ki, mələk görürük. O qədər o hizablı qadınları o verilişlərdə tullandırdılar, düşürdülər. Hizabı da nüfuzdan saldılar. Qara qüvvələr əxlaqlı yüngül qadınlara hizabı geyindirib cəmiyyətin içindən saldılar. Və həmin o qadınları barlara, restoranlara saldırdılar. Saunalara saldırdılar. Hizabı sənin mənim gözümdə belə nüfuzdan saldılar. Namazı da o şəkildə. Bu da məsələ. İmanı aradan götürəcəm. İmanı. Allah deyir, Cəbrail deyir. Müminlərin bir-birinə iman olmayacaq, ya, namaz qılınacaq, iman olmayacaq. İmanlarında çox böyük təzazül olacaq. O deməkdir, imanlı olmayacaq, var, amma yüzündən bir dənə, minindən bir dənə, milyonundan bir dənə. Bugün öz müştəyidin fətvasına əməl eləməyən mükəlləf, mükəlləf deyir, de onun. Öz müştəhidin fikirlərə əməl eləməyən mükəlləb İmam Zamanın varlığına şəkk edən insanlardır. Əgər sənin təqil elədiyi müştəhidin fətvasına sən əməllənirsənsə, bilgidən, yəqinən İmam Zamanın əməllərinə, əmrlərinə itaat eləmirsən. Kimlər elə qala? Kimlər? Tək-tək insanlar. O gün mən nəyə baxıram? Namazdan sonra deyirlər ki, İran İslam dövlətində deyirlər ki, mərq, bərq, ziddi vilayət. Allah ziddi vilayətdə lənət etsin, Allah lənət eləsin. Mərq, bərq, Amerika. Allah Amerika lənət eləsin. Mərq, bərq, İsrail. Allah İsrail lənət eləsin. Özüm özümə fikirləşirəm, mən niyə demirlər mərq, bərq, Armeniya, Ermənistan? Niyə demirlər Allah Ermənistanı məhv eləsin? Niyə? İran İslam dövləti olandan bir dəfə müharibə edib, o da 8-ci İraqla.
açıq açıq şəkildə İran Amerika indiyə qədər İrana müharibə elan eləmir də. Yəni müharibə döyüşülmür bu ərazidə. Elədir. Ulu qardaş olmuyor. Amerika doğrudan da böyük şeytandır. Bunu hamımız qəbul edirik. Bütün dünyada onun çaxnaşmaları, müharibələr arxasında Amerikada. İsrail neçə illərdir Qudsu işğal edib Fələstin xalqına zülm eləyir. Ona görə deyirlər ki, İsrailə lənət olsun. Yaxşı, Azərbaycan əhalisi də müsəlmandır da, onların da 20% Azərbaycan işğal altındadır. Nə qədər şəhidlər var, o minlərlə. Niyə bəy hər gün də şəhid verməkdir? Niyə demirik ki, Ermənistan Allah lənət eləsin? Səbəb? Çünki imanımızda nə var? İmanımızda həqiqət yoxdur ona görə. Çoxlarımızın imanında həqiqət yoxdur ona görə. Bax, Cəbrail bunu deyir. Gələcəm də yeryüzündən 10 dənə şey aparacam, bir də insanların qəlbindən imanı aparacam. Çox təəssüflər. Seyyid Əli Xamenei Həzrətlərinin bir sözünü deyirəm. Mən bu sözü qardaşlara verim desinlər. Seyyid Əli Xamenei Həzrətləri deyir ki, əgər kimsə mənim vilayətimi qəbul eləmirsə, ona ciddi vilayət demeyim. O insan haqqımı, təhqiramı sözlə demeyim. Mənim rəyimi qəbul eləmir, özü bilər, müştəhidi özü bilər. Onun rəyi var, mənim öz rəyim var. Bugün Seyyid Əli Xamenei, özün Seyyid Əli Xamenei müqəllidləri adlandıran bəzi adamlar Seyyid Əli Xamenei'nin fikirlərinlə üstünə düşməyən müştəhidləri ciddi vilayət verirlər. Yəni o insanlar öz təqlid elədikləri müştəhidin fətvasını əməlləmirlər. Çox maraqlı bir şeydir. Biz belə bir cəmiyyətdə yaşıyoruz, qardaşlar. Belə bir cəmiyyətdə. Assalamu alaikum və rəhmətullah. Bismillahirrahmanirrahim. Vəl-əsr innəl insan ilə fi xusur illəl-ləzina əmənu və əmədu salihat və təvasa bil haqqı və təvasa bil sabr. Sələqəllahu l-əliyyəl-azim. Assalamu alaikum və rəhmətullah.